Ramazan ayının gündəlik duaları imsak və iftar vaxtına keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Fevral ayının 28-i Ramazan ayının 10-cu günüdür. Fevralın 28-də imsak vaxtı saat 05:52, iftar vaxtı isə saat 18:42-dədir. Ramazan ayının 10-cu gününün imsak duası belədir. İlahi, bu gün məni sənə təvəkkül edənlərdən, sənin yanında feyz və səadət tapanlardan, sənin dərgahına yaxın olanlardan qərar ver. İhsanına and verirəm. Ey istəyənlərin məqsədi. İftar duası isə belədir. İlahi, sənin üçün oruc tutdum. Verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş məğfirət sahibi, günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.